Dəfə mağazamıza satışda olan bu xaşlama, dərin xaşlama qazanında yemək hazırladıq. Bildiyiniz kimi mağazamızda odlavanlı məhsullarla yanaşı manqal aksesuarları, həmçinin belə saxsı məhsullar satışdadır. Bu təmiz gildən hazırlanmış qazan xaşlama qazanı gedir, dərin formalıdır. Mağazamızda bunun biraz daha alçaq formalısı var. Bunun enli formalısı var ki, o artıq dolma qazanı gedir, onda dolma hazırlamaq olar. Yəni bu qazanın özəlliyi ondadır ki, bunun içərisində hər hansı bir glazur yoxdur, yəni təmiz gildən hazırlanıb. İçərisində bu gün şabalıqlı ördək hazırladıq. Çox gözəl yeməklər olur, yəni dadında da fərqlilik var. Burada pişən yemək uzun müddət isti qalır. Sizə də bu məhsullar lazımsa mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK yaşayış kompleksi var, böyük bir şəhərcikdir. MTK-nın sonuncu binası bitən kimi yolun sağında taxta bazar var. O bazarın içərisində fəaliyyət göstəririk. Vaxtla bağlı, məsafə ilə bağlı gəlməkdə çətinlik çəkən müştərilərimizə yenə sifariş verə bilərlər. Bu cür qazanları ödənişli formada taksi ilə də çatdırılma edə bilirik.